Dünya bugün çağırışlar ve ümitler 10. Global Bakı Forumunun mövzusu məhz budur. Forum saat 10 tamamda başladı ve forumda çıkış ilk olarak İsmail Sarıgəlbindən geldi ve o bildiğiniz gibi Dünya Bankının sabiq vice prezidentidir. 2000-ci ilə qədər bu vəzifəni icra etmişdi ve daha sonra prezident İlham Əliyev deməli çıxış etdi ve bir sıra mətləblərə çox toxundu. Forumda indiyə qədər olan mövzular, görülmüş işler ve bugünkü dünyanın çağırışı, bugünkü dünyanın tələbləri, reallıqları ümumilikdə prezidentin nitqində öz əksini tapdı. Ələlxüsus Azərbaycanın deməli çalışdığı sülh prosesinə bağlı danışdı prezident ve qeyd etdi ki, Azərbaycan Ermənistan münasibətlərində biz qarşı tərəfin revanşist ideyalarla yaşamasını istəmirik. Çünki Azərbaycan öz gücünü yalnız döyüş meydanında göstərdi və döyüş bitəndən sonra, artıq qələbə qazandan sonra növbəti mərhələ sülh olmalıdır və bu prosesə hər kəs səmimi yanaşmalıdır. Biz Ermənistan tərəfindən bu məsələdə səmimi addımlar gözləyirik. Çünki bu təkcə Azərbaycanın və Ermənistan deyil, ümumilikdə regionun inkişafı üçün vacib bir məsələdir. Post pandemiya dövründə, pandemiya dövründə Azərbaycanın digər ölkələrə peyvənd yardımı məsələsinə toxundu cənab prezident və qeyd etdi ki, bu məsələdə məhz peyvənd millətçiliyinə qarşı ilk deməli çıxış edən də məhz Azərbaycan oldu. İlk addımlarda atan məhz biz olduq. Daha sonra qoşulmama hərəkatının əhəmiyyətindən danışdı prezident və qeyd etdi ki, qoşulmama hərəkatı günü gündən daha böyük mətləblər üzərində çalışır və özünü təsdiq etdi sanki bu dövrdə qoşulmama hərəkatı təkcə say tərkibi ilə deyil, təkcə üzvlərinin çoxluğu ilə deyil, həm də deməli dünyanın deməli maraqlandıran, dünyanın narahat edən problemlərə münasibət bildirməsi ilə qoşulma mərəkatı, bilirsiniz, bu yaxında tədbir keçirildi və növbəti möhtəşəm belə deyək, tədbir baş tutdu. Bundan başqa nə demək olar, prezidentdən sonra Latviya prezidenti bilirsiniz Azərbaycanda səfərdədir, dünən prezidentin qəbulunda da olmuşdu, görüş keçirilmişdi, birgə mətbuata bəyanatla çıxış etmişdilər və bugün Latviya prezidenti forumda da üçüncü olaraq çıxış etdi. Daha sonra isə deməli Jose Horta Nobel mükafatı laureatı çıxış etdi tədbirdə və biraz ötən günləri xatırladı, bildirdi ki, dünya əgər 10 il, 20 il əvvəl digər problemlərlə üzləşirsə, bugün müasir problemlər artıq tam başqa səpkidədir. Söhbət enerji təhlükəsidir və postpandemiya dövrünün yeni qaydalarından gedir. Forum Four Seasons otelində davam edəcək 3 gün ərzində və orada bir sıra məsələlər müzakirə olunacaq. Burada dediyim kimi qida təhlükəsizliyi məsələsi, enerji təhlükəsizliyi məsələsi, nüvə məsələsi hətta və Çinin dünya iqtisadındakı rolu, bu məsələlər bütövlükdə dünyanı maraqlandıran məsələlər bu tədbirdə işıqlandırılacaq və geniş şəkildə müzakirələrə səbəb olacaq. Biz burada qonaqlarla söhbətləşdik, sabiq Ukrayna prezidenti Viktor Yushchenko ilə danışdıq. O, əlbəttə ki, Rusiya-Ukrayna məsələsində münasibət bildirdi və bildirdi ki, hər kəs bu tədbirdə də sülhə çağırış etməlidir və sülhün bərqərar olması üçün çıxış etməlidir ki, gözləntilərimiz də budur, belə də olacaq böyük ehtimalla. Afrika təmsilçiləri ilə söhbət etdiyi ümumilikdə, bilirsiniz, 60-dan çox ölkədən 360 nümayəndə var. Burada, deməli, 4 prezident təmsil olunur. Baş nazirlər var, sabiq 30-dan çox sabiq prezident var, hansı ki məhz bu tədbirdə iştirak edir və bu məsələlər ətrafında fikir mübadiləsi aparacaqlar. Nizami Gəncəvi əlbəttə ki xatırladıldı bu forumda və bildirdi ki, onun təkcə Azərbaycanda yox, ümumiyyətlə digər ölkələrdə də gəzərək, görərək belə deyə apardığı o hikmətli sözlər, söhbətlər, əsərləri onun bugün artıq yeni çağırışlarla, yeni dünyada da aktualdır və bugün də bu davam etdirilir Azərbaycan dövləti tərəfindən, bu müdrik siyasət. Beləliklə, dediyim ki, forum davam edəcək, bugün hələ açılış günüdür və saat 12-dən, 1-dən, daha doğrusu 1-dən etibarən artıq Four Seasons otelində panel müzakirələr başlayacaq, orada da Real TV, Real FM çalışacaq. Forum bitənə qədər və anbağın ən maraqlı müzakirələri sizə çatdıracaq. Bizdən hələlik bu qədər, Real TV-ni izləməyə davam edin.